Yanvarın 19-u axşam saatlarından başlayaraq 21 yanvar gündüzədək Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişiləcəyi, yağıntılı olacağı, sulu qar və qar yağacağı gözlənilirdi. Milli Hidrometeorologiya Xidmətinin proqnozları özünü doğrultdu. Artıq səhər saatlarından başlayan intensiv qar günorta saatlarında küləyin də təsiri ilə daha da gücləndi. Respublikanın şimal-qərb zonası ilə birləşdirən əsas yollardan biri olan Şamaxı yolunda isə qar çovğunu hərəkəti məhdudlaşdırdı. Biz də Kanal 13 çəkiliş komandası olaraq Şamaxı yolundakı olan son vəziyyəti sizlər üçün araşdırdıq. Biri də hal-hazırda burada mən sizə olan vəziyyəti göstərmək istəyirəm. Çünki artıq burada buzlaşma olanda yolun vəziyyətinə görə təhlükəli vəziyyət yarandı. Çünki külək bu istiqamətdən belə şimal küləyi əsir və yolda buzlanma baş verir. Hal-hazırda rayonlar istiqamətində gələn vətəndaşları görürsünüz. İstirahat edirlər yol kənarında. Qarın hələ ki dadını çıxarırlar. Qarın hələ ki dadını çıxarırlar. İnsanlar burada istirahat edirlər. Bəli, bax, vəziyyət belədir. Maşınlar artıq çox çətinliklə hərəkət edirlər yollarda, gördüyünüz kimi ehtiyatla sürürlər. Biz də bu soyuqda sizlər üçün son vəziyyəti göstərməyə çalışırıq dəyərli izləyicilərimiz. İndi İstəsiniz, salam əleyküm qardaş. Əleyküm, salam əleyküm. Bax, necədir, hava soyuqdur mu qardaş? Soyuqdur yanı qardaş. Hündürdən daha şəhərdir, zəhmət olmasa külək var. Hava çox soyuqdur qardaş. Ayaqlarım çəyir. Ölürəm qardaş. Şükürlər oynayırlar. Yine gəlirlər soyuqlar. Başta otururlar, ama mən burada qalmışam. Hara, hansı istiqamətə gedirsiniz siz? Şamaxıya gedirəm qardaş. Şamaxıya? Orada işləyirsiniz? Hər işləyirəm. Nədir, sonra isə vətəndaşlar. Vay, bax, güclü külək var dəyərli izləyicilərimiz. Ehtiyatlı olun, Şamaxı da bilmirəm vəziyyət necədir. Baxın, yollarda biraz qar yağdısa, dəyərli dostlar, izləyicilər, vəziyyət bütün vətəndaş tir-tirəsi suyun içərisindədir. Vətəndaş deyil ki, orada deyil, insanlar istirahat edir. Özünün üstə donduğunu. Görürsünüz, heç kim saxlamır, dəyərli dostlar. Qalqınız niyə belə oldu, niyə? Yorulub, əyləşir. Rəşmək əhmər şüqəsi əl eləyir, o da saxlamır. Buna da əl elədi, saxlamadı. Əhsuslar olsun, Şamaxı marşıqəsi. Qardaş, əl elədi, saxlamadı Şamaxı marşıqəsi.